17 ildir demək olar ki, fasiləsiz redaktor fəaliyyəti göstərir. Çətindir, amma çox maraqlıdır. Biz bəzən dostlarla redaksiyada zarafatla deyirik ki, 8-ci kilometrdə oturub dünya siyasətinə yön veririk. Bu zarafatla deyilmiş sözdür, amma müəyyən qədər həqiqət var ki, Azərbaycan oxucusu üçün, Azərbaycan tamaşası üçün, yəni Müsavat Media Qrupu dünya siyasətinin, dünyada baş verən proseslərin güzgüsüdür və onunla bağlı çalışırıq ki, operativ, əhatəli və hamının anlayacağı bir dildə, bir formada bu prosesləri oxucuya, dinləyiciyə, tamaşaçıya çatdırır. Mənim üçün qəzetçilik sıradan bir peşə deyil. Kifayə qədər məsuliyyətli bir peşədir. Sənin bugün yazdığın 100 il sonra tarixçilərin əlində bir istinad materialı olur. Sən bugün nə yazacaqsansa 50 il, 100 il sonra yanı görməlisən. Qəzetçilik 100 ildən sonra bugünə baxış deyil. Qəzetçilik həm də bugündən 100 il sonranı görə bilmək istedadıdır, bacarığıdır. Ona görə də qəzetçinin söhbət klassik mənada qəzetçidən gedirsə, məsuliyyəti çox böyükdür. Biz bugünkü Azərbaycanı, bugünkü prosesləri yazmaqla onu tarixə çeviririk, tarixləşdiririk. Və 50 ildən sonra, 70 ildən sonra, 100 ildən sonra sənin bugün yazdığın tarix olacaq və o tarixçilər üçün istinad nöqtəsi olacaq və oradan çıxış edərək bugünə qiymət verəcəklər. Səhv eləmirəmsə, o dövrün qaynar hadisələrindən birində jurnalist kimi orada dayanmışsınız? Mən orada inqilabçı kimi dayanmışam. Rahab bəy həmən Ərəfədə Laçındaydı və mayın 14-də Ayaz Mütəllimovun hakimiyyətə qayıtması ölkədə siyasi, ictimai sabitliyi pozdu. O vaxt ki, Ali Sovetin 2 Milli Məclisin binasına doğru bir küçə yürüşü, hərəkat başladı və biz, səhv eləmirəmsə, 3 ya 4 gün gecə meydanda həm Xaç Cəbhəsinin binasının qarşısında, həm də Milli Məclisin binası qarşısında 4 gecə mən orada oldum. Dostlarımdan, hərəkat dostlarımdan, yoldaşlarımdan ən öndə gedən dəstənin qabağındaydıq. Dördük Azərbaycanın özünün yox olma, məhv olma təhlükəsi var idi və belə bir dövrdə mənim yeni müsavata gəlməyim, burada işə başlamağım yəni bir sıradan bir iş yeri kimi deyil. Rahab bəyin bir əli mənim sinəmdə idi ki, geri tələyirdi ki, gəlmə, amanın bir günüdür. Yəni, iki qardaşdan birimiz salamat qalaq. Buna rəğmən gəldim, çox maraqlı bir prosesə start verdik. Məşhur mahnıda deyildiyi kimi, film kimi yani. Televiziyalar total nəzarətdə idi. Azərbaycan müstəqil olsa da hələ də o sovet sistemi və nəzarəti o televiziyaların üzərində idi. Xalq alternativ informasiya mənbələri axtarırdı. O alternativlərin içində də yeni müsavat var idi. Mən 96-cı ildə 7 gün qəzetinə getdim. Yeni müsavatda nə yazırdımsa, bu deyirdilər ki, Nurab Arifoğlu yazıb Azər Ayxan üçün. Halbuki elə deyildi. Mən imzamı və fəaliyyətimi təsdiq eləmək üçün tamam başqa bir platformaya o dövrdə ən çox müstəqil qəzet obrazı olan 7 gün qəzetinə getdim. Eminim bəyliyə müraciət elədim. Mənim o vaxt 7 gün qəzetinin aparıcı müxbirlərindən olan Akif Aşırlı, hazırda Şərq qəzetinin baş redaktoru, mənim təqdimatımı o verdi. Akifdən dost duyduq. Məni təqdim elədi, dedi, çox istedadlı gənc jurnalistdir, bunu işə götürmək doğru olardı. Eminim bəylinin də ağlında, beynində bir sual var idi ki, qardaşının qəzeti olula bura niyə gəlib? Xeyri çəkdi məni ştata almağa Emin müəllimin. Sonradan elə mən 7 gün qəzetinin resursundan, vəsiqəsindən istifadə edib, Kələki səfərim oldu, Kələkiyə getdim. Əbifəz Elçi bəydən orada görüşdüm. Elə söz vaxtında çəkər, 97-ci ilin may ayının əvvəlləri idi. Yadımdadır ki, Emin bəyli o vaxt mənə bir şərt qoymuşdu. Ya Kələki, ya 7 gündə qalıb davam eləmək. Mən Kələkiyə səfəri seçdim və Emin bəyli məni buna görə işdən çıxartdı. Düşünürəm ki, o da düz elədi, mən də düz elədim.
O vaxtı Azərbaycan siyasətinin ən qaynar və ən maraqlı məkanlarından olan Kərəkidə Əbülfəz Yelçi bəyi ziyarət eləməmək, ondan müsahibə almamaq böyük bir tarixi fürsəti qaçırmaq demək olardı. Və mən 7 gündə işimi itirmək naminə də olsa getdim Əbülfəz Yelçi bəylə. Müsahibə elədim və bu təbii ki sifariş Rauf Arifoğlu'nun sifarişi idi, onun tapşırığı idi. Biz Əbülfəz Elçi bəy haqqında növbəti, Yeni Musavat qəzetinin növbəti xüsusi buraxılışına hazırlamaq üçün rəhmətlik Böyükçi Heydərli ilə mən Naxçıvana səfər elədik, oradan da Kərəkiyə getdik. Bir həftə orada qaldıq, orada da çox maraqlı proseslər oldu. Əbülfəz Elçi bəy ilə çox maraqlı müsahibələrimiz oldu. Bəlkə də bunu ilk dəfə də deyirəm. Əbülfəz Elçi bəy o vaxtı həm gərgin idi, əsəbi idi, həm də çox kövrək idi. Qaçqınlardan və Qarabağdan söhbət düşəndə Əbülfəz bəy göz yaşlarını saxlayamadı və ağladı. Sonra səbəbini soruşduq. Dedi, bilirsinizmi? O qaçqınların taleyində və Qarabağın taleyində mənim məsuliyyət payım var. Prezident olaraq. Ona görə o mövzu mənim üçün çox həssasdır. Kövrək adam idi, biraz duyğusal insan idi. Və Əbülfəz Elçi bəyin əslində Azərbaycan xalqı qarşısında ən böyük xidməti o dövrdə Rusiyanın planını pozub Heydər Əliyevi iqtidara dəvət eləməsi idi. Yeri gəlmişkən Kərəkidə özü də etiraf elədi ki, mən Heydər Əliyevi hakimiyyətə dəvət eləməklə, iqtidarı ona verməklə düz elədim, doğru elədim və Rusiyanın Azərbaycanı parçalamaq planının qarşısını aldım. Bunu mənə Kərəkidə şəxsən özü deyib. Dedim, mən bilirdim ki, Heydər Əliyev daha güclü siyasətçidir, daha iradəli siyasətçidir və o bu proseslərdən Azərbaycanı və özünü qalib çıxaracaq. Bir çox siyasi liderlərdən müsahibəm olub. Xüsusilə də Azərbaycan siyasətinin ən böyük, ən qalmaqallı məqamı olan 4 iyunla bağlı mənim müsahibə götürmədiyim siyasətçi yoxdur demək olar ki. Nemət Pənahlıdan tutmuş Əbülfəz Elçi bəyə qədər, Pənah bəydən, Arif Hacılı ilə, Etibar Məmmədovla, İsa Qəmbərlə, Sülhəddin Əkbərlə və digər Əbülfəz Elçi bəy iqtidarının təmsilçiləri, funksionerləri və Əbülfəz Elçi bəyə müxalifətdə olmuş o dövrdə siyasətçilərdən, bu sıraya Zərdüştlərizadənin də adını yaza bilərəm. Yəni, əksər siyasətçilərdən mənim müsahibələrim olub. Cəbhədə ilk dava saldığım müsahibə. Bu da 7 gündür. Bu ilk müsahibə müdür bu? Tarixi də bura sağ, 6 fevral 97. 25 il bundan əvvəl. O dövrün qəzetləri çox maraqlı idi. Yeni Musavat zamanın həm Facebook-uydu, həm TikTok-uydu, həm Telegram-uydu, həm WhatsApp-uydu. Yeni Musavat zamanı tələblərinə ən çox İnteqrasiya eləyən, adaptasiya eləyən bir media strukturu oldu. Burada Rauf Arifoğlu'nun menecerlik qabiliyyətini mütləq vurğulamalıyıq. Rauf Arifoğlu qəzetin ən populyar olduğu dövrdə, print medianın hələ də üstünlük təşkil elədiyi dövrdə saytı gücləndirməyə və saytı qurmağa başladı 2007-2008-ci illərdə. Artıq 2009-2010-cu illərdə yeni musavat.com saytı ölkədə ciddi informasiya resursuydu. Və 2016-cı ildən başlayaraq TV Musavat layihəsi üzərində iş getdi və çox şükürlər olsun ki, bugün hazırda TV Musavat ölkənin ən ciddi informasiya resurslarından biridir. Mən inanıram ki, bizim mükafatımızı tarix verəcək. Mənim də mükafatlarım var da burada. Ali media mükafatım var. Sonra Rauf Arifoğlu'nun imzasından 45 illik yubileyimdə verilən bir diplomdur. O cümlədən Mətbuat Şurasının 45 illiyimlə bağlı mənə verdiyi diplomdur. Və bir də Azərbaycan Prezidenti İlham Əliyevin mənə çox ali bir mükafat verib, əməkdar jurnalist fəxri adı verib. Onun mənəvi tərəfi mənim üçün çox önəmlidir. Ailəmə çox bağlıyam. Mənim həyatım son 5 ildə iki mərhələyə bölmək olar. Bir, atamla
qədər olan mərhələ, bir də atamdan sonra, onun ölümündən sonraki mərhələ. Onun gənclik və orta yaş dövrünə, bir də qocalıq dövrünə aid fikir verirsinizsə, burada fotolar var. Bilirsiniz, insan valideynlərinə bağlı olur, o heç, onları sevir. Amma atamın vəfatından sonra mən gördüm ki, ona çox bağlıyanmış. Bizim yetişməyimizdə və buralara qədər gəlib çıxmağımızda, valideynlərimizin bizə verdiyi tərbiyə də burada çox ciddi şəkildə rol oynayıb. O baxımdan mən valideynlərimin tərbiyəsindən çox razıyam. Bizi də müəyyən dərəcədə bu ənəniyə sadiq qaldıq. Mən övladlarımın yetişməsində təbii ki, xanımma da xeyli dərəcədə minnətdaram və onun mən səhərə çıxıb axşam gəldiyim çox vaxtlar olub və qəzetçiliyin elə dövrü olub ki, ümumiyyətcə gecə saat 3-də 4-də evə gəlirdik. Uşaqların o formalaşan vaxtlarında anaların üzərində daha çox məsuliyyət düşür. Və çox şükürlər olsun ki, mən özümdə görmədiyim, özümdə həyata keçirə bilmədiyim arzuları bugün övladlarımda görürəm. Oğlum tamam fərqli bir sahəni seçib, iqtisadiyyat maliyyə sahəsini seçib və hazırda magistr üzrə təhsil alır. Qızım isə media və əlaqələr fakültəsində oxuyur. Hər zaman demişdim ki, bu Qarabağ məsələsi həll olunmasa heç bir azərbaycanlı şəxsi və ümumi planda xoşbaxt ola bilməyəcək. Hər birimizin arzumuz Azərbaycandan yanadır. Xüsusilə də bu Ukrayna müharibəsindən sonra sabitliyin nə demək olduğunu, sülhün nə demək olduğunu bir daha anladıq. Bir günün içində Ukraynanın və Ukrayna xalqının taliyi necə dəyişdi? Biz böyük bir kədər və üzüntü ilə oradakı prosesləri izləyirik. Mən ölkəmin o aqibətdən üzləşməməsi üçün hər gecə Tanrıya dua edirəm. Azərbaycan qadınla bağlı tənqidlər səslənir. Əsasən deyirlər ki, Azərbaycan qadını üzərində çalışmır, özünü gəlişdirmir. Amma bu 44 günlük müharibə və bütövlükdə Azərbaycanın son 30 illik tarixi göstərdi ki, Azərbaycan qadını bu millət üçün çox böyük işlər görür. Azərbaycan qadını özünü elə bir şəkildə yetişdirdi ki, elə bir şəkildə formalaşdırdı ki, həm şəhid verdi bu ölkə üçün, həm qazi verdi bu ölkə üçün, həm döyüşçü yetişdirdi, həm qəhrəman yetişdirdi və 10 milyonluq bir xalqın qadını heçə 2-ci Qarabağ savaşında 3000-dən çox şəhid verdi. Bu, Azərbaycan qadınının nə qədər möhtəşəm və nə qədər böyük bir varlıq olduğunu göstərən ən böyük nümunədir. Mənim üçün ən böyük qazanc millətin, insanların, vətəndaşların, elin obanın sevgisi və duasıdır. Atatürkün bir sözü var, deyir, ən böyük mükafat millətin sevgisidir. Mənim üçün ən böyük mükafat elimin, obamın, dostumun, tanışımın, yardımım toxunan insanların sevgisi və alqışıdır.